Mən istərdim ki, bu kinematografçılar ittifaqın aqibətini bugün sizə çatdırım. Artıq 6 ildir ki, təsis olunmuş Respublika Kinematografçılar İttifaqı binasızdır. Və azacıq da olsa bizə dəstək verilən o büdcədən il boyu biz kiraya pulu veririk. Çox məkanımız fəaliyyətimizə uyğun olmayan yerdə yerləşirik. Düzdür, ağlamırıq. Yəni, məktublar yazmışam, lakin bəlkə çatmayıb. Məktublar, bunu mən dəqiq deyirəm. Amma çox istərdim və bu, bilirsiniz, artıq mümkünsüzdür. Mənim çox vəsaitim il boyu gedir, büdcədən gedir kiraya puluna. Ona görə mən xahiş edirəm sizdən, bizə elə bir məkan verəsiz ki, artıq bu kinematografçılar ittifaqa layiq görülsün, olsun. Onda təklif olunur ki, indi Bakı şəhərində gözəl bina seçilsin, şəhərin mərkəzində və göstəriş verilir Bakı şəhər icra hakimiyyətinə, əmlak komitəsinə, mədəniyyət nazirliyinə və Şəfiqə xanım, siz də özünüz bu məsələlə bağlı təkliflər verin. Əlbəttə ki, biz bunu etməliyik. Çünki kinematografçılar İttifaqının müstəqil binası olmalıdır və şərait yaxşı olmalıdır.